Ali Bey, yer gelmişken bu meseleyle un ve çöreğin kıymetinin artmasıyla bağlı bir sıra deputatlar açıklama verip bunlardan biri de Ağsaqqallar Şurasının sədri Eldar Quliyevdir. Eldar Quliyev bir açıklama verip ki, insanlar lazım olmadığı halda küç çörek alır, israfçılıqdan kaçmalıyıq. Yani böyle bir tövsiye edeyim insanlara. Açıkçası Eldar Quliyev bundan önce benzinin kıymetli kalkanda da demişti ki 15 kəpiklə heç nə olmaz. İndi de yine insanlara bu cür tövsiye verir. Onu da nəzərinizə çatdırım ki bugün sosial şəbəkədə Eldar Quliyevin çoxlu sayda obyektlərinin olduğundan bağlı bir paylaşım edilib. Bu onun Bakı şəhərində hətta Nəsimi rayonunda böyük bir bina sahibi olduğu barədə məlumat yayılıb. Baxın, bu cür deputatın hansı ki özünün milyardları var, sosial şəbəkədə yayılan məlumata əsasən deyirəm, onun insanlara tövsiyə verməyə haqqı çatırmı ki, insanlar iki çörəyi lazım olmadığı halda alır, israf edirlər? Bizim ataların bir yaxşı sözü var deyir, toxun azdan nə xəbər. O insan ehtiyacın ne olduğunu bilmeyip, o insan əziyyətin, əzabın, bahalaşmanın yarattığı problemlerin ne olduğunu bilmeyip, o yağbal içinde yaşayır, özüne çok güzel şərait qurubdur, bu nəyle qurubdur, oğru pullarla, qara pullarla. Ona göre de o insan sadə insanların nə zülümlər çəkdiyini, necə yaşadığını bilə bilməz. Bəli, bundan qabaq da o məsuliyyətsiz bir bəyanat vermiş. Bilirsiniz, çox təəssüflər olsun ki, Azərbaycanda deputatların, ümumiyyətlə məmurların bir qismi sözünün məsuliyyətini anlamırlar. Anlamırlar ki, onlar nə deyirlər və bu deyəcəkləri söz cəmiyyətdə necə qarşılanacaq. Və sonra da gilə güzar eləyirlər ki, bəs insanlar onu təhqir eləyir, onu söyür, ona qarşı xoşa gəlməz münasibət sərgiləyir. Əslində, mən bu söyüşün təhqirin də əleyhinəyəm, amma bir düşünmək lazımdır ki, siz tutaq ki, mandat almışsınız, hansı yollasa, xalqın bir içinə çıxın, xalqın bir dərdini bölün, bir xalqın hansı səviyyədə yaşayışını bir öyrənin heç olmasa. Bax, problemin köklərindən biri də budur ki, bir grup insan 5%, 10% xalqdan aralı qalıb və çox yüksək səviyyədə yaşayır. Büdcədən oğurlanan pullar hesabına, hökumətin, hakimiyyətin ona yaratdığı o imkanlar hesabına çox gözəl bir qlamur həyat yaşayır. Geridə qalan o insanlar da ac yalamaz, necə yaşayar, necə dolanar, öz ailəsini hansı vəsaitlə saxlayar, bu heç onları maraqlandırmır. Çünki onu xalq seçmir baxır. O sabah seçicinin qabağına çıxmayacaq axı. Çünki bu cür ifadələr işlədən adam, əgər bir demokratik ölkə olsaydı, o fikirləşərdi, mən sabah xalqdan səs istəyəcəm. Onda xalq mənə nə deyəcək? Belə hallar çoxdur. Belə hallar Azərbaycan cəmiyyətində xarakterikdir. Çünki ona mandatı xalq vermir. Ona mandatı qulluq elədi, yaltaqlandığı, yarındığı hakimiyyət verir. Ona görə də neynəsin? Ona görə də bax bu cür məsuliyyətsiz bəyanatlar verir. Azərbaycan hökuməti həmişə bahalaşmanı həyata keçirəndə iki arqument gətirib, yəni dırnaq arası. Biri israfçılığın qarşısını almaqdır, ikincisi isə keyfiyyəti yaxşılaşdırmaqdır. Bundan qabaq tutar ki, yanacaq məhsullarının qiymətini artırdılar ki, keyfiyyət yaxşı olacaq. Heç nə dəyişmədi. Və yaxud da ərzaq məhsulları qiyməti günü-gündən qalxır, keyfiyyət dəyişmir. İndi çörəyin qiymətini qaldırırlar, deyir ki, insanlar israfçılıq edir. İsrafçılıq deyil, o çörək o qədər keyfiyyətsiz pişirilir ki, o qədər hazırlanır ki, onu ertəsi günə saxlamaq olmur. Elədir, bəli. Biz, məsələn, bizim nənələrimiz, analarımız çörək pişiriblər, həftələrlə onu təhnədə saxlanılıb, belə bir şəkil təndirdən dünən çıxır. Amma bu gün pişirilən çörək, əhaliyə satılan çörəklər o qədər keyfiyyətsizdir ki, onu səhər yağı daş kimi olur, yaxud da o, bilmirsən necə olur, onu yemək olmur. İlk növbədə bu şeyləri də düşünmək lazımdır ki, niyə bax o çörək israfçılığa gedir? İsrafçılıq deyil bu, keyfiyyət məsələsi var burada. Xalqı düşünmək lazımdır, əvvəl-axır. Çünki xalqın hesabına bu milyonerlər, milyarderlər yaşayır. Xalqın hesabına o sərvətlərə sahib olurlar.
Ali Bey, bir şey nəzərinizə satdığım ilə... Bu cür aqsaqqal olar, siz də mənə bağışlayın, sözünüzü də kəsdim. Aqsaqqal həmişə xalqın yanında olmalı. Xalqın maraqlarını, xalqın istək arzularını ifadə eləməlidir. Yoxsa bu cür xalqın çörən imtihana çəkirlər, son kəsini əlindən alırlar, siz ona bəraət qalandırmağa çalışırsınız. Yəni, belə aqsaqqal, məncə, buna aqsaqqal deməzlər.